Mətkədə təncələmə eləmir. Telefonu dəzələkə yaxsana, sən də təncədincə elə məsa götürdümdən Allah haqqı yox, indi məni yorma. Sonra bir də qorxurlar. Allahan var 10 10 10 həftə tətkici alaq. Təncədincə təncələyin biraz. Məlim, şey, mənim ana hamamdadır, atam içimizdir. Şey, indi çıxsın də şey soruşaq. Yox vermə də müəllim. Kimsəyə suqalını vermərəm. Yaxşı müəllim. İndi içmir müəllim. Anam, mamam, mamam çay şey, atamı çimizdir də. İndi çimirlər. İndi çimir atam. Şey, indi mamam, atam çimizdir də. Şey, indi çıxsa deyərəm yaxşı. Sağ ol, oldu, sağ ol. Dəyin xeyrə qalsın. Uşaqlar üzümüz ağ olsun, çox sağ olun. Mən 1 saat, yəni 2 dərs keçdim, yarım saat yərimsən. Çığırmaqdan boğazım ağrır də. Bir mürəffətiniz qanacanınız olsun. Bir danışanda, bir dayanda bir-birinizi gözləyin. Le deyirəm Leyli oxul 3 saat gözləyir. Arzu oxu 3 saat gözləyir. Dayanın bir-birinizə imkan verin ki, bir-birinizin deyiləni eşidə biləsiniz də nə? Siz orada hərəniz bir evdəsiniz. Mən də bir evdəyəm. Bilmirsə nədan şeylə o deməlisiniz elə. Məlmən, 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 məlmən. Məl, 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 məl. Az məlindanam. Orada düzü çığırmaq, bağırmaq da mümkün de, balı məlmə qulaq asar, Leyla məlmə qulaq asar, Nazritdən qulaq asar. Bir mənəfətiniz qazanacağınız da olsun danam. Elə bir birinci sinifsiniz. Məscöldən gəlibsiniz, birinci dəfədir də məktəbə gəlirsiz. Məktəb nə olduğunu bilmirsiniz siz. Hə gözdür orada baxın. Hansı binamısın qızım? Amma mən saçımı TikToka qoyursam. Destrində də. Sizin elə bu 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 köyünün mənim saçımı, va TikToka paylaşanın özünü kəyyəsinə pox. Eşitmək istəyirsiz siz buna? Mənnə oynamaq istəsən, sən mənə ayağının falçısı deyilsən əstimə imana et. Bunu paylaşmayana aid deyil. O kim ki mənim götürüb belə eləyib axı. Bax ba ona aiddir. Sən məni niyə heç... salam Hüsanı məəmmə. Vüsal məəmmə. İsmail nəyə üç alıb testdən? Mənim uşağım bilə-bilə ay məəmmə. Mən uşağıma sən niyə üç verirsən? Mənim uşağım hazırlığa gedir. Özün də başa düşürsən, mən uzağa gedib gələ bilmirəm. Mənim uşağım o nə vəziyyətdən bilən uşaq. Acəlbə Mən biləm uşaq, mənim uşağım deyməli məllimə özü biləsi üçün mən bir dinəmandan candan mən pul tökürəm əsəbinə görə. Mənim uşağım niyə görə mən özüm gəlməmişəm, uşağım ağlıya ağla o boyda yolu gəlib, ağlıya ağla içim amma məl mənim məllimə 3 atıb. Niyə məllimə başqaları bilmədən 4 atırsan? İsmail o dində bilən İsmail, sən 3 atırsan. Xahiş edirəm, <laughs> səndən savaşmıram, qapışmıram burada. Mənimə, mənim uşağımı, xahiş edirəm, ərzəmi yazıram. Mən məktəbə qoymuram gəlmə. Mən virsə görə qoymayacağam uşağımı gəlmə. Kimsə qoymuram uşağımı sinifə getmə. Mənim uşağım stres edir. Mən bir dinə məni mən pul tökmüşəm onun canına. Mən havaya mən dedədim yedə ot, nə bancı çıxsın da otmur ya. Əlim bancısin. Görürsüz, bir məsəl var, deyir ya artıq sudan istifadə eləyirsən, o da problem yaradır. Dərt verir su da. Şeksper deyir bunu. Ay su quş paçın qurban, yenə məhdət dolanda ələsin təpəsini bir qapaç çırpırdın. Sakit dururlar. İndi əlin də çatmır, ünə yatmır. Valideyn uşaqlardan betərdir. Biri qazan qart deyir, biri plusosu öyləyir, öydə inan Allahına ağız deyəni qulaq eşitmir. Valide uşaqdan beter olubdu. Allaham da olsun, heç bu dəst keçmək üçün yalandan başqatmasıdır. Tovva bu nə axırı nə təv olacaq heç bilinmir hələ. Cəhənimindir deyirik ki, çıxıb gedir. Balacalar da ki, vaxtı çətindir. Xord elə bil. Valide ordan gəlib böyründə oturur, uquvka eləyir. Qammur, qandırmır. Telefondan başı çıxmır, uşaqdı. Bir əlini vurdumu getdi. Qalıbsan zulumlu günah. O kar çığırığı körbağanın günündəy, Allaham da olsun. O günün valdeyin qazan yanmışdı. Nə yanmışdı? Başı. İnan Allahına qaşığı da alıb, əlinə şeyi də bağlamayıb səsi. İnan Allah, səsi öylə birdir, qazan qartdırır. Bu səni kör ola valdeyin belə dəst keçməyə yol verər. Gənə məktəb yaxşı idi ki, yanında ordu uşaq səsi ilə təpəsə. Uşaqlar 54-cü səhifəyə açın. Oradakı hümmət mətnləri oxuyuram kiçik ki, mətnlərdir. Mən nə oxuyurdum? Məliyəcəm siz də gələn dəfə növbəti dəfə həmin şeylərimə təkrarən cavab verməlisiz. Go to pet shop. Heyvan dükanına gedinə. Take out. Uşaqlar, pet sözünün mənası şillə vur deməkdir. Kitəb şillə vur. Oh, chortfinger. Ufdir. Uh, oh, uh, sənin barmağın. Yəni təşirlə vuranda it yəqin səy barmağını dişlədi. Eləmi? Bəli. Altındakını oxuyuruq, balam. Go to the police station. Polis məntəqəsinə gedinəm. To the police man. Polislə söhbət edim. Sorry, no backup. Təəssüf ki, səhifə sumkan tapılmadı. Maşallah, bu mətinləri oxuyuruq, tərcüməsini eləyirəm. Sonra siz özünüz onu artıq sürətlə tapıb mənə göndərəsiniz ki, yəni birinci hansı mətn olmalıdır, ikinci, sonuncu və s. nə. İndi yuxarıdan üçüncü oxuyuram. Nə balam, saat getdi yəslər, yox getdi, nə isə. Qoltuzə bastop Автобус ta yanaşaraq get. Get 11 bas. Avtobusla mən ilə. Your book is heavy. Uşaqlar, "heyvi" sözünün mənası ağır deməkdir. Sən məktəb çımkan ağırdır. Put it down. Put it down on yerə qoyun. Altındakını oxuyuram balam. Put on your clothes. Als je gaat put kooi put down ook kooi maken, maar put on geen mee. Put on your your clothes is pal palterne But where is your shoe? De enkele dan gaan. Aan denk ik nog hier door. Go to the shoe shop. Schiet niet kennelijk in? by a lollipop lollipop alinan oh there is no money in your pocket Oy deyir çivində e, pul yoxdur. Uşaqlar, bu mətnləri mən nətər oxudum, tərcümə elədim. İnşallah belə oxuyub tərcümə edəyərsiniz. Gələn dəfədə də, də o bir səhifəsindəki 5 dənə şəkillərin altını oxuyub tərcümə edəcəyik. Ondan sonra şəkilləri art, e, deməli altındakı yazsına görə ardıcılıqla düzgüzəşik. Bu sizin məwsunuz bala. Siz mənə çağırmadınız, ona görə də mən sizə ancaq təcili dərsə keçməli oldum.